Bir şey tamam celer yiyordu. Ne var oğlum? Çok sert. Gelin buraya. Gelin buraya zahmet olunuz. Gel. Bu imzaların çoxusu eynidir. Baxın. Bu imzaların çoxusu eynidir. Baxın. Vallahi eynidir. Bu imzaların çoxusu eynidir. Olmaz ya belə. Bu imzalar, baxın, eyni imzalar. Eləməyin də belə. Bu xəstə hardan bilirsiniz xəstədir, yazırsınız qabağını? Kardeşin əzəsi var. Harda? Kesin gəlin, raciətinin əzəsi. Yox, bu xəstəni siz hardan bilirsiniz xəstədir? Deyirəm, baxın da. Yani yerinə siz dolduracaqsınız. Belə imza olmuyor. Neçə nəfər ərzə verir? Neçə nəfər ərzəsi var? 14 nəfər verir. 14? Hə. İçəridə var, dərsə. İçəridə əzələr, gülüm. Baxın, bak, eyni imzalardır. Çək onu. Sen Bir tane çok özür istiyorum. Bir dakika, bir dakika. Sədir kimdir? 4 tane eyni imza necə ola bilər? Bir tane mənə izah edin. 4 tane eyni imza. Bak, çəkək bir tane baxsınlar buna ki. 1, 2, 3, 4 eyni imza. Hələ bir vərəqdə, o biri vərəqlərdə bu imzalardan yenə var. Bak, eyni imza yenə. Necə olur da bu adamlar?